Səhər saatlarında Füzuli şəhərinə növbəti köç karvanı yola salınıb. İrəliyən dəqiqələrdə bu barədə daha ətraflı məlumat təqdim edəcəyik. Sabahınız xeyir olsun, dəyərli izləyicilərimiz. Günün ilk xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Əvvəlcə anonslara nəzər salaq. Qarabağa köç davam edir. Bugün daha 35 ailə Füzuliyə yola salındı. Azərbaycanda saxlanılan qırğız vətəndaşları ölkələrinə təhvil verildi. Daxili İşlər Nazirliyi məsələ ilə bağlı məlumat yaydı. Zelenski NATO-dan nə istədi? Alyansın hərbi komitəsinin rəhbəri detalları açıqladı. Anonslarımızı izlədik, indi isə daha ətraflı. Səhər saatlarında növbəti köç karvanı Füzuli şəhərinə yola salınıb. Belə ki, daha 35 ailə, yəni 134 nəfər öz doğma yurduna üst tutub. Əməkdaşımız Mürvət Zülfüqarov da hər zaman olduğu kimi bu dəfə də onların sevincinə şərik olub. Sevinc və qürur dolu kadrları sizə də təqdim edirik. Gedirik inşallah vətənimizə, torpağımıza qayıdırıq. Uçmuş evlərimizin yerinə gedəcəm, qəbirini ziyarət edəcəm. İnşallah ki, taparım. Eşitmişəm ki, dağıdıblar, amma inşallah taparım. Onlar 31 il öncə öz dədə-baba torpağını göz yaşları içində tərk etdilər. Bugünkü göz yaşları isə sevinc göz yaşlarıdır. Uzun illər sonra nəhayət doğma torpağa qayıdmağın sevinci. Bəli, daha 134 nəfər 35 ailə Füzuliyə qayıdır. Çox çətin çıxdı, heç kim Allahın qismət eləməsi. Şükür bugünə, çox şadam, çox sevmişdiyəm. Oğlumla, nəvəmlə, gəlinimlə qayıdıram. 32 ildir buradayıq da, məcburi köç günüdük. Yəni o yerlər ki, elə işğal olundu, istər-istəməz çıxdıq. Amma həmən həsrətlə bu 75 yaşında Allah qismət elədim. Və bugün o sevincli günü yaşayırıq və bu Qobu qəsəbəsindən artıq Füzuliyə qayıdırıq. Bundan gözəl nə ola bilər? Bu sevincin həddi hüdudu yoxdur oğlum. Bunu heç nəyə izah eləmək olmaz. Təsəvvür eləyin ki, bir adam ki, gənc yaşından oradan çıxıb, ahıl yaşında ora qayıtmaq, nə bilim, Allah bu hökumətimizə dəyməsin. Amin, amin. Allah şəhidlərimizə gəni-gəni rəhmət eləsin. Allah qazilərimizin ömrünü uzun eləsin. Allah üzərində yar olsun. Mən Füzulidən çıxanda sanki ağlaya-ağlaya çıxmışıq. Balalarımı topun tüfəngin altından gizlədə-gizlədə gətirib çıxmışıq. Amma bugün qayıdırıq rayona. Balalarımızın hamısının ailəsi, evi, eşi. Ən gənc vaxtlarımda bu Füzulidən çıxmışam. Amma bugün mən 71 yaşında qayıdıram Füzuliyə. Mən ondan böyük sevinc nə ola bilər? Öz vətənimə, öz elimə, öz obama gedirəm. Bu torpaq uğrunda canın qoyan bütün şəhidlərin, anların qarşısında baş əyirəm. Çox şadıq ki, öz yerimizdə qayıdırıq. Biz şəhidlərimizə rəhmət, qazilərimizə şəfa diləyirik. Onların köməkliyinə torpağımızda qayıdırıq. Bugün özümü çox xoşbəxt sayıram ki, mən bugün vətənimə, torpağıma qayıdıram. Mən bugün şahidlərimizin qarşısında baş əyirəm, qazilərimizə can sağlığı arzularım. Prezidentimdən mən qürur duyuram, çox fəxr edirəm ki, bizim Azərbaycan dövlətinin belə prezidenti var. Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin mətbuat katibi keçirdiyi brifingdə Azərbaycan-Ermənistan münasibətlərindən söz açıb. Belə ki, Matthew Miller ölkəsinin Azərbaycan və Ermənistanla hər bir qarşılıqlı fəaliyyətinin davamlı sülhün əldə edilməsinə yönəldiyini vurğulayıb. Amerika Birləşmiş Ştatlarının Azərbaycan və Ermənistanla hər bir qarşılıqlı fəaliyyəti davamlı sülhün əldə edilməsinə yönəlib. Bunu Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Matthew Miller brifingdə deyib. Ermənistan və Azərbaycan hökumətləri ilə hər bir əlaqəmizdə məqsəd onlar arasındakı fikir ayrılıqlarını aradan qaldırmaq və davamlı sülh sazişi üçün işləməyə təşviq etməkdir, deyə Miller bildirib. Daxili İşlər Nazirliyi Azərbaycanda saxlanılan Qırğız Respublikasının 4 vətəndaşı ilə bağlı məlumat yayıb.
Qurumdan verilən xəbərə görə onlar ölkələrinə təhvil verilib. Qeyd edək ki, şübhəli şəxs qismində saxlanılan həmin şəxslərdən birinin Rusiya, digərinin isə Azərbaycan ərazisində əvvəllər cinayət törədərək məhkum olduğu müəyyən edilib. Azərbaycanda saxlanılan Qırğız Respublikasının 4 vətəndaşı ölkələrinə təhvil verilib. Bu barədə Daxili İşlər Nazirliyindən bildirilib. Belə ki, Qırğız Respublikasının hüquq-mühafizə orqanlarının 2024-cü il martın 23-də mətbuatı açıqlamasında ölkə ərazisində 5 nəfər Azərbaycanlının şübhəli şəxs qismində saxlanılması barədə məlumat verilib. Azərbaycan Daxili İşlər Nazirliyi Qırğız Respublikasının adiyyəti hüquq-mühafizə orqanları ilə qarşılıqlı əlaqə şəraitində fəaliyyət göstərərək araşdırmalarla həmin şəxslər barəsində toplanmış məlumatı Qırğız tərəfinə təqdim edib. Araşdırmalar nəticəsində şübhəli şəxs qismində saxlanılan həmin şəxslərdən birinin Rusiya, digərinin isə Azərbaycan ərazisində əvvəllər cinayət törədərək məhkum olunduğu müəyyən edilib. Həmçinin Qırğız Respublikası hüquq-mühafizə orqanlarının müraciəti əsasında haqqında bəhs olunan şəxslərlə əlaqələrinin olmasında şübhəli bilinən 4 nəfər Qırğız Respublikası vətəndaşının Azərbaycan ərazisində yeri müəyyən edilib və onlar saxlanılaraq Qırğız Respublikasının adiyyəti hüquq-mühafizə orqanlarına təhvil verilib. Qeyd edilən məsələnin təfərrüatının tam və ətraflı araşdırılması üçün Qırğız Respublikasının hüquq-mühafizə orqanları ilə əməkdaşlıq şəraitində birgə tədbirlər davam etdirilir. Davam edirik. Krokus City Hall konsert zalında baş verən terrorun səbəbkarları məlum olub. Belə bir açıqlamanı Rusiya Federal Təhlükəsizlik Xidməti yayıb. Bildirilib ki, silahlı hücumun arxasında Amerika Birləşmiş Ştatları, Britaniya və Ukrayna dayanır. Krokus City Hall'da terror aktının arxasında Amerika Birləşmiş Ştatları, Böyük Britaniya və Ukrayna dayanır. Bunu Rusiya Federal Təhlükəsizlik Xidmətinin direktoru Aleksandr Portnikov bildirib. O, Krokus City Hall'da baş verən terror aktından sonra cavab tədbirlərinin olacağına söz verib. Rusiya Federasiyasında terror təhlükəsi qalmaqdadır. Biz əvvəllər Kiyevin Moskva vilayətində törədilən terror aktında 50 olması barədə məlumat almışdıq. Hesab edirik ki, Ukrayna Təhlükəsizlik Xidməti terror təşkilatı kimi tanınmalıdır. Bu, təkcə hesab etmək üçün yox, həm də müvafiq qərarlar qəbul etmək üçün əsasdır. Terror aktının hazırlanması ilə bağlı Vaşinqton tərəfindən ötürülən məlumatlar ümumi xarakter daşıyırdı və Rusiya xüsusi xidmət orqanları buna cavab verib. Federal Təhlükəsizlik Xidmətinin direktoru qeyd edib ki, Ukrayna Baş Kəşfiyyat İdarəsinin rəhbəri Kiril Budanov Rusiyaya qarşı cinayət törədən hər kəs kimi Rusiya Silahlı Qüvvələri üçün qanuni hədəfdir. Bortnikovun sözlərinə görə, Krokus City Hall terror aktı işində saxlanılan 11 nəfərlə fəal işləyirlər və müəyyən edilmiş yardımcıların dairəsi daha geniş olacaq. Əlavə edib ki, Ukraynanın yaxın şərqdə silahlılara təlim keçdiyi də məlumdur. Aleksandr Bortnikovun sözlərinə görə terror aktını İslamçı radikallar hazırlayıb, onlara isə Ukrayna xüsusi xidmət orqanları yardım edib. Zelenski fransız əskərlərinin Ukraynada ölməsini istəmir. Buna görə də o əskər yox, silah sursat istəyib. Bunu NATO Hərbi Komitəsinin rəhbəri Rob Bauer Ukrayna ilə bağlı açıqlamasında bildirib. Onun sözlərinə görə Ukrayna hakimiyyəti açıq şəkildə bəyan edib ki, Kiyevə silah sursat lazımdır. Ukrayna prezidenti Volodymyr Zelenski NATO ölkələrindən əskər yox, silah və pul istəyib. Bunu NATO hərbi komitəsinin rəhbəri Admiral Rob Bauer deyib. Zelenski hərbçi göndərməyə xahiş etməyib. Fransa prezidenti Emmanuel Macron NATO qoşunlarının Ukraynaya göndərilməsi ideyasını irəli sürən kimi Zelenski dərhal Fransa əskərlərinin Ukraynada ölməsini istəmədiyini bildirib deyə Bauer iddia edib. Onun sözlərinə görə Ukrayna hakimiyyəti açıq şəkildə bəyan edib ki, Kiyevə silah sursat lazımdır. Maraqlısı odur ki, o təkcə mərmilərdən danışmayıb, həm də puldan danışıb. Ukraynanın ölkə daxilində bəzi silah növləri istehsal etmək imkanı var, lakin bunun üçün vəsait lazımdır. Eyni zamanda Ukraynaya təkcə qumbara lazım deyil, yeni əskərlər lazımdır. Çünki əskərlər ölür, əskərlər yaralanır. Deməli, çağırışdan, səfərbərlikdən danışmaq lazımdır, deyə NATO rəsmisi bildirib. Brüsselin Avropa məhəlləsində fermerlərlə polis arasında toqquşmalar baş verib. Ən azı 5 Avropa İttifaqı ölkəsindən olan fermerlər traktorlarla Avropa məhəlləsinə girişləri bağlayıblar. Polisin hesablamalarına görə aksiyaya ümumilikdə 250-yə yaxın traktor cəlb olunub. Lüksemburq meydanındakı Avropa Parlamentinin binası qarşısına peyin tökülüb və taxta yeşiklərdən ocaq qalanıb.
İxtişaşlar təxminən 40 dəqiqə davam edib, sonra vəziyyət sakitləşib. Polis mühasirəyə alınmış mövqelərinə, fermerlər isə traktorlarına qayıdıblar. Davam edirik. Sıradakı materialda Naxçıvan bazarının göz oxşayan yaz neymətlərindən bəhs edəcəyik. Əməkdaşımız Yaqub Isayev bazarda olub, hazır ki mövsümdə daha çox nəyə tələbatın olduğunu öyrənib. Bunlar Naxçıvan dağlarının məhsullarıdır. Hər biri cacıq, qazayağı, şomun, çaşır. Və ilin bu vaxtı Naxçıvan bazarında ən çox tələbat məhz bu məhsullara olur ki, hamısının da fərqli qiymətləri var. Hardan toplanır bunlar? Bunlar sədərəkdən gəlir. Söldən yığılır, gəlir burada satışa, təbii olaraq. Qiymətləri neçədir? Qəzəri 3 manat 50 qəpiyə, cacıq 10 manata, bolu 1.50-yə, şomu da 1 manata. Gün içində nə qədər sata bilirsiniz? 20 kilo, 30 kilo, 15 kilo. Bunlar Nəhəcir tərəfdən gəliblər. Super qəzəri, şomun qəzəri, kiriş. Kiriş Bakındır. Bunlar amma super qəzəri. Da indi yemək üçün super. İndi hələ təzə gəlir. İndi elə bir az satırıq. Laf hələ çox satanmırıq. Təzə-təzə bir 2-3 gündür çıxıbdır. Mübarınadır hələ. Qiyməti? Qiyməti 4 manatdır. Özünüz toplamısınız yoxsa? 100%. Bu bir dadabala cəb yığırıq. Gün içində nə qədər sata bilirsiniz? Bir 300 kilo da satır. Yəni alıcı çoxdur. Alıcı çoxdur. Qiymətləri hansı aralıqda dəyişir? Qaşaqdır. 6, 7, 5. Buranın ən bahalı məhsulu bu trüfel göbələyidir. El arasında buna donbalan göbələyi deyilir. Yəni torpaq qalxır və altından çıxarıb yığırlar və 40 manatdır 1 kiloqramı. Buna tələbat nə qədərdir təxminən? Normaldır, alırlar. Dərmandır bu. Əsas xəstələr, şəkər xəstəsi olanlar bunu alır. Hər yanda baxadır, burada da qiyməti də ucuzdur. 20 manat. Kilosu. Niyə 20 manat, digər tərəfdə 40 manat idi? Bunlar biraz balaca olduqlar üçün, böylə biraz bahadır, bunlar biraz balacadırlar. Son günlər havalar olduqca soyuq keçir, sanki qış geri qayıdır. Təsəvvür edin, belə soyuq havada sizə heç bir xəbərdarlıq edilmədən istilik verilməsi dayandırılır. Belə bir problemlə paytaxtın Nəsimi rayonu Səməd Vurğun 116 ünvanında yaşayan sakinlər qarşılaşıb. Maraqlı dadiyyatı qurum hansı səbəbdən belə bir addım atıb? Bizə xəbərdarlıq eləmədən ayın 18-i gətirdilər. Siz çəkdiniz, gördünüz, bir dənə ora elan yapışdırdılar. Adətən bu istilik kəsilir aprel ayının 15-i. Aprel ayının 15-inə bir ay qalmış, gətirdilər o elanı vurdular, tamamilə binanın istiliyini hamının üçün kəsdilər. Söhbət paytaxtın Nəsimi rayonu Səməd Vurğun 116 ünvanından gedir. Bina sakini soyuqdan evlərində yaşaya bilmədiklərini deyir. Deyirlər ki, güya bizim borcumuz var. Mən 20 manat pul ödəmişəm. Bu 15 qəpikdir bu istilik sisteminin qiyməti 15 qəpikdir. Bizdə də ev 70 kvadratdır. Özləri gəldi, çıxdı Kirişaya, şiferə, axtardılar, gördülər ki, o tərəf illərdir işləmir. Nəinki məndə, bütün insanlarda o tərəf işləmir, o Küçüyə tərəf, Səməd Vurğuna tərəf. Bu tərəfdən iki atapleniya yanırdı, ona qani olurdu. Əgər bunu vaxtında desəydilər ki, Sovet dövründən qalma heç bizim həyatda istiliyi üçün idarə tikdilər, oradan istiliyi bıraxırlar. O istilik bizi qani elədi, gördük ki, yanır bu 2 ildə. 2 ildə mən 20 manat, 9 manat eləyirdi, 20 manatın ödəmişəm. İndi artıqlaması ilə heç kimin evini yoxlamadan, heç kimə demədən, heç kim bilmir ki, nə qədər borcu var, qəbiz gəlməyib.
Azər İstilik Təchizatı mətbuat katibi isə deyilənləri təkzib etdi. Vətəndaşların istifadə etdikləri enerjiyə görə borclarını ödəmədiklərini və xəbərdarlıq üçün binanın girişində elan yerləşdirdiklərini də bildirdi. Binanın 104 mənzili var və həmin 104 mənzildən 46-sı Azər İstilik Təchizat Açıq Səhmdar Cəmiyyəti tərəfindən mərkəzləşdirilmiş qaydada istiliklə təmin edilir. Həmin 46 mənzildən 42-si istilik haqlarını ödəmir. Yəni 46 mənzildən cəmi 4 mənzil istilik haqlarını ödüyüb və bununla əlaqədar yanvar ayından etibarən bütün mənzillərə xəbərdarlıqlar edilib, blokların önündə elanlar vurulub və bildirilib ki, istilik haqları ödənməlidir. Lakin təəssüf ki, sizə təqdim etdiyim rəqəmlərdən də görünür ki, 46 mənzildən yalnız 4 mənzil istilik haqlarını ödüyüb. Bu səbəbdən də həmin binanın istilik təchizatı dayandırılıb. Qurum rəsmisi onu da əlavə etdi ki, istilik binaya fərdi yox, ümumi verildiyindən borcunu ödəyənlər də istiliksiz qalıblar. Bu məqamda qurunun oduna yaş dayanır desək yeridir. Belə dəyərli izləyicilərimiz, günün ilk xəbər buraxılışını təqdim etdik. Sizsə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda Aztelekom Baktelekomda 10-cu, Citynetdə 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, ILTV-də isə IP yayımda 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında təkrarən görüşərik.